Bakı Mühəndislik Universitetində xalqımızın milli bayramı olan Novruz bayramına həsr olunmuş tədbir keçirilib. Tədbirdə universitetin rektoru Professor Havar Məmmədov, prorektorlar, müəllim və tələbə heyəti iştirak edib. Bakı Mühəndislik Universitetində Novruz tədbiri keçirilir. Tədbirdə universitet rəhbərliyi, eyni zamanda müəllim tələbə heyəti iştirak edirlər. Rektor Havar Məmmədov Novruz bayramı münasibəti ilə müəllim və tələbə heyətini təbrik edib və bayramın xalqımızın tarixindəki önəmini vurğulayıb. Novruz bayramının ən qədim bayramlardan biri olduğunu diqqətə çatdıran rektor tədbir iştirakçılarına adət-ənənələrimizə sadiq qalmalarını və onları qorumalarını tövsiyə edib. Daha sonra rektorun Novruz tonqalını alışdırması ilə tədbir daha da canlanıb. Bayram münasibəti ilə mən bütün kollektivimizi təbrik edirəm. Çox milli tələbə kollektivimizi təbrik edirəm. Bax, onlarda həmişə belə əhval-ruhiyyə olsun. Biz yaşlı nəsildə onlara baxaq, sevinək. Bir daha təbrik edirəm. Bayramınız mübarək olsun, əmin-amanlıq olsun, ruzi bərəkət olsun. Qeyd edək ki, tədbirdə Novruz bayramının atributlarından olan Kosa və Keçəl və də Qorqud kimi personajların nümayiş etdirdikləri səhnəciklər izləyicilərin marağına səbəb olub. Həmçinin tədbirdə Novruz bayramına aid milli mətbəx nümunələri nümayiş olunub. Tədbirimiz Bədii Öz Fəaliyyət Dərnəyinin maraqlı səhnəcikləri ilə davam edir. Tədbir Universitetin rəqs kollektivinin və Bədii Öz Fəaliyyət Dərnəyinin hazırladığı maraqlı rəqslər, musiqi nömrələri və səhnəciklərlə davam edir. İlahə Abbasova, Cəmilə Mirzayeva, Aytan Hacıyeva, Fuad Şərbatov, ETV Xəbər.